Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ve Ermenistan arasında münasibetlerin mövcud seviyesi her iki tarafta ciddi narazılık yaratmakta devam edir. Ama maraqlısı odur ki, tərəflərdən heç biri siyasətində dəyişiklik etmək istəmir. Elə bu fonda Rusiya-Ermənistan gərginliyinin daha da dərinləşməsi gözlənilir. Məsələ ilə bağlı erməni politolog Stepan Danilyan etiraf edib ki, son illər Rusiyanın Türkiyə, Ermənistan və Azərbaycana ümumiyyətlə Qafqaza münasibətdə siyasəti açıq şəkildə dəyişib. Səbəb odur ki, Moskova bir çox məsələlərdə Türkiyə və Azərbaycandan asılı vəziyyətə düşüb. Ukraynada müharibənin getdiyi bir şəraitdə Moskova Qafqazda ikinci cəbhə lazım deyil. Ona görə də Ankara və Bakıya müəyyən güzəşlər edir. Üstəlik Ermənistanın hesabına bugün yaranmış vəziyyət məhz belə dəyişikliklərdən qaynaqlanır. Yəni, ilk növbədə Ermənistanla münasibətlərinə yenidən baxan Moskvadır. Bundan əlavə Moskvadan daha çox uzaqda olan Ermənistanın indiki siyasəti onunla izah olunur ki, Rusiya hərbi strateji müttəfiq kimi faktiki olaraq Ermənistanın təhlükəsizliyinin qarantı olmaqdan çıxıb. Biz bunu 2020-ci ildə Qarabağ müharibəsi zamanı və müharibədən sonraki dövrdə gördük. Amma maraqlıdır ki, Rusiya Qafqazda özünə qarşı yeni cəbhənin açılmasına çıxdığı bir vaxtda Ermənistanda əks addımlar atılır. Rusiyanın Agriment.ru saytı yazır ki, Ermənistan Qafqazda ikinci cəbhənin açılmasında əsas vasitəyə çevrilir. Ukrayna hadisələrinin qızğın vaxtında Cənubi Qafqazın problemləri ikinci, üçüncü və ya onuncu plana keçib. Bu arada bizə sadiqliyə and içən tərəfdaşımız çox güman ki, orada ikinci cəbhə açmağa hazırlaşır və bu dəfə lehimizə yox, tamamilə bizə qarşı. Rusiya Xarici İşlər Nazirliyi isə həmişəki kimi çəkmə ilə döymək lazım olanda barmaqla hədələyir. Sözgedən Rus saytında dərc olunan məqalədə qeyd edilib ki, bu günlərdə Avropa İttifaqının yeni monitoring missiyası 2 il müddətinə Ermənistana gələcək. Ermənistanın tələbi ilə Bakı ilə razılaşdırmadan hətta Moskvanın iradəsinə zidd olaraq rəsmi olaraq missiyanın vəzifəsi Ermənistanın sərhədyanı rayonlarında etimadı artırmaq və İrəvanla Bakı arasında münasibətlərin normallaşması üçün əlverişli şərait yaratmaqdır. Bunu necə həll etmək olar? Olduqca asan. Onun əməkdaşları Ermənistanın beynəlxalq səviyyədə tanınmış sərhədi boyu ərazini patrul edəcək və yerlərdə vəziyyət barədə məlumat verəcəklər.